Rusya Harici İşler Nazirinin muavini Sergey Ryabkov, ABŞ'ın Ukrayna ile sərhəddə qoşun yerleştirilmesi barədə ittihamlarına cevap verib. Galanyus bu barədə RİA Novosti istinada haber verir. Biz öz ərazimizdə, yəni Rusya ərazisində zəruri hesab etdiyimiz tədbirləri həyata keçiririk. Amerikanın hansısa siqnallarının buna heç bir dəxli yoxdur. Demək olar ki, biz bu mesajlara ehtimal vermirik və bu bizim üçün heç bir önəm daşımır, deyə diplomat jurnalistlərə açıqlamasında bildirib. Politikonun ötən həftəki nəşrində bildirilir ki, ABŞ və Ukrayna prezidentləri Joe Biden və Vladimir Zelenski ilk telefon danışığı zamanı Ukrayna ilə sərhəddə Rusiyanın hərbi qüvvələrini artırmasını müzakirə ediblər. Həmçinin mediada hərbi qulluqçuların Rostov vilayətinə bağlı nömrələrlə getdikləri barədə görüntülər yayılıb. Vəziyyəti şərh edən Kremlin sözcüsü Dmitri Peskov bildirib ki, Rusiya ordusu Rusiya ərazisində zəruri hesab etdiyi istiqamətlərdə ölkəmizin təhlükəsizliyini və suverenliyini təmin etmək üçün zəruri hesab etdiyi formada hərəkət edir.